Dostlar salam. Biz bu videomuzda, bu buraxılışımızda peşə seçiminin hansı meyarlarına diqqət eləmək, hansı kriteriyalarına diqqət etmək lazım olduğundan danışacağıq. Düzdür, peşə seçimi dəyişən bir prosesdir. Niyə? Çünki peşə seçimi adətən bizim şəxsi üstünlüklərimizdən və bizim şəraitimizdən, bizim cəmiyyətimizin vəziyyətindən asılı olaraq dəyişir. Amma mən sizə düzgün peşə seçimi haqqında bir neçə kriteriyanı deyəcəm. Dostlar, mütləq hobbi və maraqlarınıza uyğun peşə seçin. Çünki siz orada daim motive olacaqsınız deyə, daim sizin maraq dairənizdədir deyə, siz nailiyyətləri daha tez qazana biləcəksiniz və nailiyyətləri qazandıqca da ruhlanacaqsınız və bu sizin peşənizdə tanınmağınıza yol açacaq. Məsələn, bir adam aşbaz olmaq istəyir və onun müxtəlif bacarıqları var bu sahədə. Məsələn, dad bilmək bacarığı var. Yəni, bu kimi incə bir bacarıqları var və o bacarıq o peşənin üstə düşəndə artıq o öz işində daha çox qabağa getməyə başlayır və öz peşəsində dərinləşməyə başlayır. Və ən çox problemlərdən biri odur ki, insanlar bəzən elə peşələr seçirlər ki, onları bacarıqlar üstə düşmür və biz keyfiyyətsiz bir xidmət alırıq, keyfiyyətsiz bir işləri təhvil alırıq. Əmək bazarı çox dəyişəndir və yeni-yeni ixtisaslar çıxır və köhnə ixtisaslar, köhnə peşələr artıq get-gedə öz fəaliyyətini itirir. Siz çalışın ki, gələcək əmək bazarının proqnozlarına baxın. Görün ki, məsələn, dərziliyə tələbat varmı? Məsələn, əgər dərzi olmasa, sizə görə dərziliyə tələbat varmı? Yoxsa sosial media menecerlərinə, yaxud layihə menecerlərinə tələbatmı var? Peşənizi ona uyğun seçin. Çünki siz onda təhsil alacaqsınız və 5 ildən 6 ildən sonra sizin ixtisasınız, sizin peşənizi robotlar əvəz eləyəcək və siz işsiz qalacaqsınız. Peşənizdə görün nə qədər perspektiv var, nə qədər qalxa bilərsiniz, hara qədər qalxa bilərsiniz. Mütləq bunu özünüzdə aydınlaşdırın və ya həmən peşənin mütəxəssislərinə müraciət edin, LinkedIn-dən, Facebook-dan. Tapın adamları sorusun ki, yəni, ən çox nə qədər qalxa bilərəm. Yəni, baxın, görün ki, siz nə qədər dərinləşməlisiniz, nə qədər bilik alması lazım gəlirsə, ikinci təhsil alın, müxtəlif kurslara gedin, müxtəlif seminarlara, müxtəlif təlimlərə qoşulun. Görün ki, öz peşənizdə necə biz daha dərinə gedək və daha yaxşı məlumatlar ala bilək. Bundan əlavə isə peşə seçəndə çalışın, dostlar, dəyərlərinizə və məqsədlərinizə uyğun peşə seçin. Yaxınlarınızdan dəstək alın, fikir mübadiləsi aparın, dostlarınızdan, valideynlərinizdən fikir mübadiləsi aparın, müxtəlif peşələr haqqında onların da öz fikirləri var, o fikirləri dinləyin və tələsmədən qərar verin. Uğurlar!